Məhəbbət ülvi bir duyğudur. Vətənə məhəbbət isə bütün hisslərin zirvəsində dayanır. Qəlbi vətən eşqi ilə döyünənləri onun uğrunda can verməkdən heç kim saxlaya bilməz. İsmailov Sərdar Cəfəroğlu 27 avqust 1971-ci ildə Neftçala rayonunun Astanlı kəndində dünyaya gəlmişdir. Orta təhsilini almış, 2 illik hərbi xidmətdə olmuşdur. Vətənin dar günündə milli ordu sıralarına gedərək vətənin müdafiəsinə qalxır. Çıldıran yüksəkliyində için düşmüşdür və nəhayət 31 oktyabr 1992-ci ildə şəhid statusu verilmişdir. Subay idi. Adına doğulduğu kənddə küçə var. Amma Xoşqədəm xala övladının gələcəyinə yenə də inanır. İsmailova Xoşqədəm, Yerevanda doğulmuşam, gəlmişam bu əsrana. Mən oğlum Sərdar, İsmailov Sərdar, Cəfər oğlu. Bu Azərbaycanda burada doğulub, anadan olub. 71-ci ildə anadan olub. Belə oldu ki, getdi əskəriyə, 2 ay qaldı. Əskəriyədən gəldi, 2 ay qaldı, 2 aydan sonra apardılar Qarabağa. Bu aparandan bəri yoxdur. Getdim, çox yerlərə getdim. Ağdərədən belə məsələ getdim. Ağdərənin Çıldıran kəndində yoxa çıxıb. Nə qədər axtarım, tapa bilmədim. Xəcələr rayonunun Aslanlı kəndində mən oğlum, onun üçün tikiblər burada. Abidə tikiblər, adını verirlər, sağ olsunlar. Yada salanları, sağ olsunlar. Hörmət edənləri, minnətdarım. Üzürləm olaraq, təşəkkür edirəm. Mənim uşağımın adını adlandırır, mənim uşağımı yada salır. Çox təşəkkür edirəm, çox sağ olsun, Allah köməklər olsun. Gəlib bu çəkən, mən də çəkib, gəlib çəkən balalı. Allah ömrünü uzun eləsin, canlı can sağlığı versin. Allah toy qismət eləsin. Bu da mənim uşağımın pecəyidir, verilən. Gəsin deyir, ara bilirlər. Müzeyə verirlər, göndərirəm bura. Gəsin, aparsın, bilsin, müzeyə. Allah şəhiddə, bütün şəhidlərimizi rəhmət eləsin. Allah itkinlərimizi yollarına açsın, qapılarına açsın. Bütün anaları, ataları, qardaşları, bacıları, qohum ağrəbərini sevindirsin. Mən də onun içərisində. Nə öldüyünü bilirəm, nə qaldığını bilirəm. Düşər gahi suya bərkə tapar ahi açar ağzın yumar tez tez hədayə sənə